Bəli, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğandan çox önəmli bir açıqlamayla son dəqiqə yayımındayıq. Türkiyə Prezidenti Azərbaycandan Türkiyə qayıtışı zamanı jurnalistlərə bəzi suallarla bağlı cavablar verib və diqqət çəkən cavablardan, yəni açıqlamadan biri də Zəngəzur dəhlizi ilə bağlıdır. Türkiyə Prezidenti bildirib ki, Rusiya tərəfində bu məsələnin həll edilməsi ilə bağlı hər hansısa gecikdirmə niyyətinin olduğunu ehtimal etmirəm. Rəcəb Tayyip Erdoğan onu da qeyd edib ki, Rusiya tərəfi tam əksinə bu məsələdə, yəni Zəngəzur dəhlizi ilə bağlı məsələdə kömək etməyə çalışırlar və yaxın zamanda Rusiya Prezidenti Vladimir Putinlə təkbətək görüşünün olacağını da açıqlayıb Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan. Eyni zamanda Ermənistanın artıq belə deyək, bütün beynəlxalq təşkilatların çağırışına səs verməyərək Azərbaycana təqdim etmədiyi mina xəritələrinə də toxunub və deyib ki, Ermənistan artıq özünə olan güvəni artırmağa başlamalıdır. Bu istiqamətdə atacağı ilk addım isə Azərbaycanın işğal etdiyi, daha sonra Azərbaycan tərəfindən işğaldan azad edilən torpaqlarında bastırdığı minaların xəritəsini verməlidir və bununla da özünə olan və yaxud da özünə qarşı yaratmalı olduğu güvən məsələsində ilk addımı atmış ola bilər. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan eyni zamanda bir neçə gün bundan öncə Brüsseldə baş tutan Amerikalı həmkarı ilə görüşündən də danışıb ki, bu məsələdə də Yəni, bu görüşdə də diqqət çəkən məqamlardan biri müdafiə sənayesi sahəsində aparılan müzakirələr idi. Türkiyə Prezidenti qeyd edib ki, deməli, Amerikalı həmkarı ilə danışıqlar zamanı bildirib ki, F-35 məsələsində, istərsə də S-400 mövzusunda fərqli bir addım atmayacaq Türkiyə. Çünki Türkiyə F-35 ilə bağlı öz üzərinə götürdüyü öhdəliyi yerinə yetirib və bu görüşmədə Türkiyə Prezidenti terror təşkilatları ilə bağlı məsələni də Amerikalı həmkarı ilə müzakirə edib və açıqlamasında Türkiyə Prezidenti verənlər necə böyük bir səhv etdiklərini gec ya da tez anlayacaqlar. Qeyd edim ki, Türkiyə Prezidenti Azərbaycandan Türkiyə qayıtışı zamanı jurnalistlərin suallarını cavablandırıb və bu cavablandırmada Rəcəb Tayyip Erdoğan Zəngəzur dəhlizi və Ermənistanın mina xəritələrini Azərbaycana verməməsi ilə bağlı olan məsələyə də toxunub.